Kanada'da 200 bin dollara qədər təqaüd qazana biləcəyin proqramlar hansılardır? Bəli, düz eşitdin. 200 bin dollara qədər təqaüd qazanmaq şansın var. İndi onların 7-sini səninlə paylaşacağım. Diqqətlə və sona qədər bax. Çünki sonda sənə şansını artıra biləcəyin ipucuları da verəcəm ki, digər namizədlərdən daha üstün olasan. Hazırsansa kanala abunə ol, keçək siyahıya. 1. Lester Pearson təqaüdü. Bu təqaüd nələri qarşılayır? Təhsil aldığınız müddətdə kirayə xərciniz, təhsil haqqınız, sığorta və tədris materialları. 2. 200 min dollar məbləğində UBC təqaüd proqramları. Universitetin daxilində olan təqaüd proqramları da göstərmişəm ki, baxın, hansı sizin göstəricilərinizdə uyğundursa, müraciət edin. Təqaüd isə sizin yaşayış və təhsil haqqınızı qarşılayır. 3. Trudeau Foundation təqaüdü. 60 min dollar. Əsasən, sosial elmlər və humanitar sahəyə aid proqramlar üçün nəzərdə tutulub. Sizin yaşayış və təhsil haqqınızı qarşılayır. 4. UC təqaüd proqramı. 60 min dollar. Birinci il müraciət edirsiniz və daha sonra göstəriciləriniz yüksəkdirsə, hər il yenilənir. 5. One Year təqaüd proqramı. 50 min dollar. Əhatə etdiyi ixtisaslar, tibb, təbiət elmləri, mühəndislik və sosial elmləri. 6. Peer Elliot təqaüdü. 40 min dollar. Qarşıladığı xərclər, təhsil haqqı, yaşayış xərcləri və səyahət xərcləri. 7. Bu göstərdiklərim siyahı sadəcə bir hissəsidir. Daha çox təqaüd proqramları universitetlərin rəsmi saytına daxil olaraq təqaüd bölməsindən tapa bilərsiniz və müxtəlif xərcləri qarşılayan təqaüd proqramları olur. İndi isə ipucu hissəsinə keçirəm. Diqqətlə qulaq asın və dostlarınıza da göndərin. Təqaüd qazanmaq üçün bu dediklərimə mütləq diqqətlə əməl eləyin. Müraciət etdiyin universitetdə professorları tap və onlara LinkedIn profilindən dostluq göndər və sənə referee olmaqlarını istə. Bundan əlavə, bu təqaüdün əvvəlki qaliblərini saytda axtar, tap və o tələbələrlə əlaqə yarat ki, daha çox nələrə diqqət etməli olduğunu özlərindən öyrən. Ümumi olaraqsa, müraciət zamanı şansını artırmaq istəyirsənsə, mütləq akademik göstəricilərini və ixtisasına aid iş təcrübəsi, freelance ya part-time təcrübəni artır. Daha sonra isə güclü bir məktub yaz ki, hər bir şey tam olsun. Əgər universitetlərə müraciət edib, təqaüdlü təhsil barədə müraciət alıb, akademik məktubların yazılmaq qaydasını öyrənmək istəyirsənsə, profildəki linkdən keçid et və xaricdə təhsil hissəsindən ödənişli mentorluq proqramına yazıl. Səninlə görüş təyin edib müraciətə hazırlaşdırım. Uğurlar!